Salam əziz dostlar, salam əziz kollegalar, hoş gördük sizleri. Belə bir gözəl bir oteldə, Lənkəran Springs Wellness Resort Spa oteldə. Bildiyiniz kimi biz burada tədbirdə, treninglərdə, istirahətlərdə, əyləncələrdəyik. Böyük informasiyalar, məlumatlar öyrənirik. İnsanlar, müxtəlif liderlər bir-birinə məlumat ötürürlər və bu məlumatın nəticəsi də odur ki, artıq bizim son günümüzdür və mən istəyirəm ki, burada ətrafımızda olan fabirlik liderlərinə, fabirlikdə olan direktorlardan soruşum. Xəyalə xanım, istəyirəm ki, sizdən başlayayım ki, siz tədbirlərdə iştirak elədiniz. Belə bir gözəl bir atmosferdə, fabirlik komandası ilə, fabirlik ailəsi ilə bərabər və nəticəsi nə oldu? Yəni, buradan öncə siz necə idiniz və burada iştirak edəndən sonra hansı qüvvəni, hansı gücü əldə elədiniz, hansı məlumatı əldə elədiniz? Buyurun. Mən bura gələndə həqiqətən də ruhdan düşmüş halda gəlmişdim. Amma bura gələndən sonra çox şeylər əldə elədim, çox bilgiləndim. Özümdə demək olar ki, Tata xanımın bir çox sözlərini özümdə yaddaşımda saxladım və qrupumda tətbiq edəcəm. Yəni bu sözlərdən də biri o idi ki, yəni insanlar sizə səhv olduğu halda, yəni sizinlə bunu siz onu birbaşa deməməlisiniz. Yəni bu əsas vacib amildir. Yəni siz orada ona deməlisiniz ki, İstəyirəm bunu sizinlə bölüşüm ki, siz də burada olmasanız da, yəni qruplarınızda bunu tətbiq eləyəsiniz. Yəni siz düz demirsiniz, amma ki, yəni bu belədir. Yəni bu həqiqətən də vacib bir nüansdır. Yəni bunu eləmək lazımdır. Pərvanə xanım, siz də istəyərdim deyəsiniz. Siz ilk dəfə iştirak edirsiniz. Mənim üçün maraqlı sizin fikriniz daha çox. Çünki siz ilk dəfə iştirak edəmişsiniz, bir neçə dəfə deyil və nə baş verdi? Əslində hər birinizə təşəkkür edirəm ki, yəni bizi bu ortamda doğmalarınız kimi hamımızı qəbul elədiniz. Köhn xanıma təşəkkür edirəm, Müsal bəyə təşəkkür edirəm ki, yəni darıxmadıq ən azından. Elə bildik ki, elə doğmalarımız arasındayıq. Doğrudan mənim üçün elə bir yeni bir dünya açıldı. Yeni bir səhifə açıldı ki, başqa cür. Yəni mən, İş həyatınızda yeni səhifə. Doğrudan mənim səmimi olaraq bunu deyirəm. Yəni mən bura gələn tamam başqa cür fikirləşirdim. Həmişə belə tədbirlərdə həmişə kənarda olmuşam. Bayaq Köhn xanıma da mən dedim fikrimi. Amma indi bunu fikirləşirəm ki, qayıdanda uca başqa cür. Deməli, bura gəldiniz və burdan çıxandan sonra artıq bir başqa Pərvanə xanım. Bəli, bu Köhnə Pərvanə uca gəldi. Köhnə Pərvanə unutduz, astız bir kənara yeni Pərvanə ilə. İnşallah ki, əminəm ki, onu mən bacaracaq. Bacaracaqsınız da, çünki məhz bu treyninglər, bu regional seminarların məqsədi odur ki, dəyişək, inkişaf edək. Çox sağ ol Pərvanə xanım. Jailə xanım, Məcidova Jailə, buyurun, istəyirik ki, siz dinləyək. Çünki siz də tədbirlərdə olmuşsunuz, lakin regional seminarlarda olmamışsınız. Bilmək istəyirəm ki, regional seminarların fərqi nə idi, nə istəyirədiniz burada? Regional seminarın fərqi onda oldu ki, yəni əsas motivasiya daha güclüdür. Digər seminarlarda motivasiya olurdu. Amma burada birlik gördüm, yəni ailə şəklində olduq. Demək olar ki, heç kim özünü özgə kimi hiss etmədi də. Hamı bir-birinə can deyib can eşidi. Yəni bu ortamda olmağı hər birinizə arzulayıram, hər kəs burada olsun. Belə deyim, uğurlar arasında olanda siz də uğurlu olacaqsınız. İnanın bu belədir. Bəli, uğurlar arasında olduqda siz də uğurlu olacaqsınız. Səbiyyə xanım, istəyirəm siz də fikirlərinizi bildirəsiniz. Mən də hamını salamlayıram. Mənə çox xoş oldu, həqiqətən demək olar ki, mən də birinci dəfədir belə bir treyningdə həmkarlarımızla bir yerdəyəm. Çox xoş oldu. Bilirsiniz, dünən Tatı xanım bir söz işlətdi. Biz Azərbaycanlıyıq və biz faberlikçiyik. Həqiqətən də mənə çox ləzzət elədi ki, öz qrupumuzdan əlavə başqa bir digər strukturun xanımları ilə, bəyləri ilə ünsiyyət hərədən bir motivasiya alırıq, hərədən bir enerji toplayırıq və mən buradan çox böyük enerji ilə inşallah öz də onu da qeyd edim ki, mən doğma vətənim Lənkərandayam, mən buralıyam və buradan daha da yüksək motivasiya aldım, güc-qüvvə aldım və gedib yeni bir status açmaq haqqında düşünürəm və inşallah yürüdəcəm. İrəli, inşallah. Təşəkkür edirik sizə. İlhamə xanım, buyurun, mən də istəyirəm fikrinizi deyim. Mən onu demək istəyirəm ki, mən burada
özümün axtardığım bəzi sualların cavablarını tapdım. Çünki burada çoxdandan işləyən güclü liderlərlə görüşdüm və o güclü liderlərin hərəsindən özümdə axtardığım sualların cavablarını tapdım. Mən həmişə də belə regional treninqlərdə iştirak eləmişəm və hər iştirakımdan sonra da gedib özümdə yeniliklər kəşf eləmişəm. Yəni mən burada öyrəndiklərimi gedib öz qrupumda tətbiq edirəm. Çox gözəl Amar xanım və Könül xanım sözü verir sizə. İstəyərdik ki, deyəsiniz ki, treyninglərin, bu regional seminarların üstünlükləri nədir və siz burada liderlərə nə tövsiyə edirsiniz və özünüz də burada lider, böyük bir lider olmaqla yanaşı nə sörgənə bilirsiniz mi? Yani? Mənim devizim öyrənib öyrətməkdir. Yəni biz adi bir məsləhətçidən də nəsə öyrənirik, amma bu regional konferansda bütün uğurlu liderlər bir araya toplaşıb. Deməli, biz hər ədən nəsə öyrənəcəyik və öyrənirik və gedib onu öz qrupumuzda tətbiq edirik. Və mən istəyərdim ki, indi bizi dinləyən bütün məsləhətçilər Fabrik şirkətində uğurlu lider olsunlar. Bunun üçün də çalışmalıdırlar, qarşılarına məqsəd qoymalıdırlar və bu məqsədə doğru irəliləməlidirlər. Bunun üçün qaçmaq lazım deyil, ancaq özünüzü inkişaf elətdirməlisiniz. Və Fabrik şirkətində öz məqsədinizə çatmalısınız ki, böyük kvalifikasiyalar qazanır, yaxşı pul qazanasınız və hər regional konferansda bizim yanımızda olasınız. Bəli, təşəkkür edirəm Könül xanım. Hər kəsə təşəkkür edirəm. Sonunda öz fikrimi demək istəyirəm ki, əziz dostlar, əziz kollegalar, dəyişmək istəyirsinizsə, inkişaf etmək istəyirsinizsə, düşüncələrinizi yeniləndirmək istəyirsinizsə, motivasiya almaq istəyirsinizsə, yüksək rütbələrə qalxmaq, əldə eləmək istəyirsinizsə, mütləq kənarda qalmayın. Çünki kənarda qalan itirəcək, amma mərkəzdə olan qazanacaq. Hər kəsə uğurlar arz edirəm. Növbəti regional seminarlarda görüşünə qədər. Sonda isə demək istəyirəm ki, Faberlik, Milyon Best!